Mən Abdullayevalarla Bakı Şəhər Cövdət Hacıyev adına 3 nömrəli 11-lik musiqi məktəbi nəzəriyyə müəllimi, Mədəniyyət Kanalı və Mədəniyyət Nazirliyin Bircə Bizi Birləşdirən Mədəniyyət layihəsinə qoşulur və Xəyyam Mirzəzadə həftəsində hazırladığım video layihəni sizə təqdim edirəm. Musiqi sənətinin yaradıcılığının ən yüksək zirvələrini fəth etmiş, sənətdə özünə məxsus dəsti xətti ilə seçilən bəstəkar Xəyyam Mirzəzadə 1935-ci il oktyabrın 5-də Bakıda anadan olub. 1957-ci ildə Üzeyir Hacıbəyov adına Azərbaycan Dövlət Konservatoriyasında dahi bəstəkar Qara Qarayevin sinifində bəstəkarlıq ixtisası üzrə başa vurmuşdur. Qara Qarayev məktəbini istedadlı yetirməsi və davamçılarından olan Xəyyam Mirzəzadə dünya musiqi irsinin nailiyyətlərindən uğurla bəhrələnərək müxtəlif janrlarda qiymətli əsərlər meydana gətirmişdir. 1957-ci ildə diplom işi olaraq 1-ci simfoniyası ilə konservatoriyanı bitirdikdən sonra o sirklər 63 simfonik əsərini, 3 orkestr siuitası, 2 simli kvartet, skripka üçün konsert, fortepiano piyeslərini, 12 prelüd, estrada simfonik orkestri üçün piyesləri, o cümlədən 1970-ci ildə triptix adlanan 2-ci simfoniyasını yaradır. Yaradıcılığında müxtəlif janrlara müraciət edən Xəyyam Mirzəzadə 30-dan artıq kino filmlərə və 15 dram tamaşasına musiqi bəstələyib. Bunlardan Arxadan Vurulan Zərbə, Bağ Mövsümü, Birisi Gün Gecə Yarısı, Bakıda Küləklər Əsir, Zirzəmi, Məhv Olmuş Gündəliklər, Güllələnmə Təxirə Salınır, Bizim Küçə, 7 Oğlu İstəyirəm kino filmlərinin musiqi müəllifidir. Xəyyam Mirzəzadənin əsərləri həmçinin ölkə hüdudlarından kənarda Avstriya, İngiltərə, Macaristan, Almanya, İtaliya, Fransa və başqa ölkələrdə də ifa olunub. Böyük orkestrlərdə və musiqi festivallarında müvəffəqiyyətlə səslənərək Azərbaycan musiqisinin təbliği işinə mühüm töhfə olub. 2000-ci ildə Akademik Opera və Balet Teatrında bəstəkarın 1984-cü ildə yazdığı Ağlar və Qaralar adlı 12 fortepiano preludları əsasında bir pərdəli baleti tamaşaya hazırlanmışdır. Bəstəkarın yaradıcılıq uğurları dövlətimiz tərəfindən yüksək qiymətləndirilmiş və 2000-ci ildə şöhrət, 2010-cu ildə isə şərəf ordenləri və Azərbaycan Respublikası Prezidentinin fəxri diplomu ilə təltif olunmuşdur. Görkəmli bəstəkar 30 iyul 2018-ci ildə 82 yaşında vəfat etmişdir.